Azərbaycan Dövlət Aqrar Universitetinin bir qrup tələbəsinə traktor və digər mexaniki nəqliyyat vasitələrini idarə etmək üçün sürücülük vəsiqəsi verilib. Vəsiqəni almaq üçün imtahanın təşkil edilməsinə Kənd Təsərrüfatı Nazirliyinin Baş Dövlət Texniki Nəzarət Müfəttişliyinin səyyar xidmət qrupu Gəncəyə elzam olunub. Cari ildə Universitetin Mühəndislik Fakültəsinin nəzdində traktor və digər mexaniki nəqliyyat vasitələrini idarə etmək üçün sürücülük kursları təşkil olunub. 120 tələbə qeydiyyatdan keçsə də, kursu müvəffəqiyyətlə bitirən 70 nəfər sertifikat ala bilib. Həmin tələbələr üçün Baş Dövlət Texniki Nəzarət Müfəttişliyinin səyyar xidməti tərəfindən test üsulu ilə imtahanlar təşkil olunub. Elektron qaydada 10 sual təqdim edilib, bundan 9-una doğru cavab verən tələbəyə yerindəcə sürücülük vəsiqəsi verilib. Mən Sabirabad rayonundanam. Bizim rayonumuz Böyük Kənd Təsərrüfatı rayonudur. Bəli ki, bizim rayonda taxıl, pambıq yetişdirilir. Bu taxıl, pambıq yığmaqdan ötürü texnika tələb olunur və təbii ki, texnikaları sürməkdən, texnikaları idarə etmək üçün mütəxəssislər lazımdır. Mütəxəssisləri yetişdirmək üçün Azərbaycan Dövlət Aqrar Universitetində bu şərait yarandı. İmtahan verdim və sürücülük vəsiqəsini aldım. Uşaqlıqdan mexanizatorluğa böyük həvəsim var idi və onun üçün mən burada ikinci kurs tələbəsiyim və onun üçün burada kurslara yazıldım və kurslarda iştirak elədim. Diplomla bərabər sürücülük vəsiqəsi alıram və çox sevinirəm. Mexanizatorluğa böyük həvəsim olduğu üçün universitetimizdə təşkil olunan kurslara yazıldım. Məqsədim də 4 illik təhsilimi bitirdikdən sonra öz rayonumda mexanizator kimi, Sevil Qaziyeva kimi, Tərlə Musayeva kimi fəaliyyət göstərməkdir. Bunun üçün də kurslarda iştirak elədim və sürücülük vəsiqəmi aldım. T, TK, TT və H kateqoriyaları üzrə sürücülük vəsiqəsi alan tələbələr istehsalata hazır kadr hesab olunur. Sevindirici haldır ki, indiyə qədər təxminən 30-40-a yaxın tələbələr imtahan verib. Bu imtahanlardan demək olar ki, hamısı 10 sualın 10-una da cavab verilir ki, müsbət nəticə əldə edilmişdir. Bu da tələbələrin gələcəyə yaxşı müəllimlər tərəfindən yaxşı hazırlanmasına əyani bir sübutdur. Bundan sonra da hər il mühəndislik fakültəsinin tələbələrinə sürücülük kursları bitirdikdən sonra müfəttişlik tərəfindən onların imtahanlarının keçirilməsi və onlara sürücülük vəsiqəsinin verilməsi mütəmadi olaraq davam etdiriləcəkdir. Səyyar xidmət qrupu bundan öncə Şamaxı və Şəkidə olub. Jalə Qurbanova, Emin Məmmədzadə, Gəncə.